Любой cür başlaya bilərəm də, hə? Sən kim? Söyüşlər belə başlaya bilərsən. Relax. Ya da o qədər deyil. Azərbaycanlılar dənizə gedəndə özlərini elə aparırlar, elə bil müharibəyə gedirlər. 10 kiloluq qarpız, 1 kilo pendir, 3 dənə qrill toyuq, 2 kilo pomidor, 1 kilo xiyar, 17 qutab, 23 peraşki. Hələ bunları alır, sonra deyir ki, nəsə yaddan çıxsa oradan alarıq da. Ha, nə alasan başqa da? Nə alasan? Başqa nəsə yerləşəcək mədəvə? Dənizə gəlsən də dənizə. Getdin biraz simdin, 1-2 saat qumda uzandın, dincəldin, qayıtdın da. Müharibəyə getmirsən, səfərə çıxmırsan, humanitar yardım daşımırsan. Dənizə gəlsən də dəniz də deyil, göldü, bir dənə göldü də, getdin, simdin, qayıtdın. O boyda həngaməyə nə alırsan? Hələ o ailələr oldu, çatırlar çatan kimi açdılar süfrəni filan, qarpızı doğradılar, hələ girməyibdilər, heç suya. Açdılar anası tez uşaqları qışqırı sağırı, gəlin bu toyuq istisi için. Ne olubdu, bir ərə süftə edin girin dənizə sonra da. Bu momentdə şey, bir dənə görürsən, evin balaca uşağı əlində qarpız, yekə qarpız belə. Ayağım bir-birinə sürtə-sürtə anasına deyir ki, mama mənim tualetim gəldi. Anası da oradan qışqırır ki, sənə dedim də küçüyün biri küçüyü evdən çıxanda gir tualetə sonra gedir. Get o de dənizə, tualet orada dənizdə. Elə bilirsən zarafat edir. Görürsən uşağı qaçdı girdi, qarpız qabını tulladı, qaçdı girdi dənizə. Yani çıxır üzündə təbəssüm belə rahatlıq qayıdır gəlir. Ay adam şok olur da. Hər yerdəki qarpız qabığı, sümük, qarğı dalı. Ha bu qədər şey alır qarğı dalı demiş. Bu qədər yığıb da hər şeyi aparır. O qarğı dalı satan uşağı görür. Deyir, gəl görüm bura. Sarır, deyir, ondan biri 12 dənə duzda verginə. Dedim, boş yer qal baxın mədədə. Bir qarğı dalıdan da atsın ora. Adam başa düşmür ki, yəni dəniz ona görədir ki, sən gedəsən orada üzdün, bədənin açıldı, idman elədin, biraz günəşləndin, D vitamini. Qəbul elədin, normalli qayıtdın evə də. Yoxsa oturursan, dənizə gedir kabab yiyir. Hər yerdə kabab yiyir ev o adamlar. Toya gedir kabab yiyir, ad günüdür kabab yiyir, axşam dostu ilə görüşür kabab yiyir. Dənizə gedir kabab yiyir, rayona gedir kabab yiyir, dağa çıxır kabab yiyir, meşəyə girir kabab yiyir. Adam nə qədər kabab yiyər, hə? Kababdır da, ətdir də bu da, nə qədər yiyəsən bunu. Sonra dənizdə niyə bu qədər boğulma? O boğular da adam, mədəsi dolu, tank kimi girir suya. Üzə də bilmir, üzmür axı, bu dənizə üzmək üçün getmir, üzə də bilmir. Bir dənə nəsə tərs bir şey oldu, pisə boğuldu, getdi, heç kim də çıxaramı. Azdan çoxdan 3-5 ölkədə olmuşuq, Gürcüstanda heç olmasa olmuşuq. Gürcülər bizdən də kasıbdır, kasıblığa bağlamaq lazım deyil. Gürcüstanda sənin yanında dənizdə nəcis üzər, yox deyə elə şey. Yəni bunu yalandan kasıblığın üstünə atmaq lazım deyil. Deyir, məmurlar dənizi hasarlayıb, villalar tikiblər. Eləyib, yaxşı məmura sözümüz keçmir, heç nə deyənmirik, başa sala bilmirik. O deməkdir, sən gedib gərək dənizi o günə salasan. Belə baxırsan, məmurlar düz eləyir, heç gərək qoymayalar gedək dəniz. Hara gedirlər, dağıdırlar. Belə şey olmadaq da. Hara gedirlər, dağıdırlar, artıq oldu biraz. Sonra da Eyyub Yaqubov çıxıb oxuyur ki, vermirlər, düşmür sənə dəniz. Getməməli sən dəniz, otur evində. Hər yer qarpız qabığı, toyuq sümüyü, kabab çək. Yığışdır da, yığışdır, heç olmasa bunları apar da gedəndə. Yedin duş olsun, yaxşı elədin, qabağı valanmırıq. Apar da öz evləndə, öz zilzibülü, gərək tökəsən ora. Sən özün sabah o dənizə təzdən gəlməyəsən. Gələni niyə iyrəndirsən axıq? Allah haqqı mən yüzü neçə ildir dənizə getmirəm. Belə şey olmaz. Yazırsan da deyirlər ki, tənqid eləməyə bir şey axtarırsan. Yalandan yazırsan, nə bilim, hamı elə deyil. Yox, bir hamı elə olsun. Gəl elə hamı elə olsun, hamı elə ola gərək. İstəyirlər ki, hamı elə olsun, onu da tənqid eləyəsən. Bunu da əksəriyyəti elədir də, yazmalıyıq deməliyik, danışmalıyıq. Xoşumuza gəlmir deyə eləyirik də, kefimizdən eləmirik ki. Nə bilim, heç düzələn deyil. Getmirəm, dəniz sezonu da bağlandı. Getmədim bir dəfə də. Getməməkdir, salamat otursan kondisionerin altında. Girdin sərin suya çıxdın. Hər. Hayvansı olan. Hayvansı olan. Hə, dedik, qışqırma və yox, hənə qışqırma oturduq yerə. Sirəni çəkəmişsən, nə? Alo, moruğu bu nədir, verirəm ha.